Salam, müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəmzadə və verilişimizin bugünkü qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevdir. Əli bəy ilə ölkə gündəmini müzakirə edəcəyik. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq üçün kanalımıza abunə olun və bildiriş butonunu basın. Əli bəy, xoş gəlmiş. Xoş gündüzə gəlin. Əli bəy, başlayaq elə ilk məsələdən. Novruz Məmmədovun istifaya getməsi və Əli Əsədovun onun yerinə təyin olunması. Sizcə yeni baş nazirin təyinatından sonra ənənəvi o susqun baş nazirlər epoxası bitəcəkmi? Biraz əvvəl vurğunu düz eləyək də. Novruz Məmmədovun getməsi yox, göndərilməsi. Azərbaycanda bilirsiniz ki, vəzifədən getmək ənənəsi yoxdur. Heç kəs könüllü öz postunu təslim etmir. Düzdür, biz şahidi olduq ki, hörmətli Novruz müəllim istifa ərizəsi yazdı. Ancaq biz bilirik ki, pərdəarxası hansı proseslər baş verir. Hətta yaxşı bir müsahibə də vermişdi ki, mən heç o vaxtı baş nazir olmaq istəmirdim. Prezident mənə dedikdən sonra ki, get düşün. Bir də gördüm ki, çağırdı, get parlamentə təsdiqə yeyirsən. Yəni, özüm də deyir, qaldım belə, psixoloji hazır dördüm. Elə, yəqin ki, getməyinə də belə psixoloji hazırlığı olmayıb. Ərizə yazdırılıb ona. İndi mən əslində sualınıza keçməmişdən qabaq, onun işi ilə bağlı biraz yarancılığım var. Görəsən, bundan sonra nə işlə məşğul olacaq? Adətən istifaya göndərilən adamlar hansısa vəzifəyə görəvləndirilir. Mən bundan Facebook profilimdən səhifəmi bağlayıblar. Onu da deyim, hələ ictimaiyyətə bu barədə açıqlama verməmişəm. Hökumət mənim səhifəmlə mübarizə üçün şikayət eləyib Facebook rəhbərliyinə və mənim səhifəm bir həftəlik bağladılıb. Ona görə də profildən istifadə edirəm. Mən profilimdə yazmışam ki, Novruz Məmmədov üçün mənim şəxsi fikrimdir. İndi Prezident Əliyevin səlahiyyətində olan məsələdir. Ən yaxşı post Məmmədiyarovun postudur. Çünki onun əvvəlki vəzifəsinə adam təyin edilib. Orada artıq Prezidentin beynəlxalq məsələlər üzrə köməkçisi vəzifəsini daşıyan şəxs var. Onun istifaya göndərilməsi biraz etik baxımdan düz olmaz, amma Məmmədiyarov istifaya göndərilmək üçün çoxdan yetişib. Onu dərmək lazımdır. Onun da məsələsi gündəmdə var idi. Mən hesab edirəm, o istifaya göndərilməlidir. Çünki elə bir adamın Azərbaycan dövlət xarici siyasətinə rəhbəri eləməsi biraz yanlışdır. Novruz Məmmədov o işlərdə kifayət qədər işləyib. Elə Prezident Əliyevin də beynəlxalq məsələlər üzrə uzun müddət köməkçisi olub. O məsələlərdən agahdır. Hər halda mən demirəm ki, ideal nazir olar ondan. Amma ki, hər halda mövcud nazirdən daha yaxşı kadr sayıram mən onu və məsləhət görürəm ki, Prezident Əliyev onların yerini rotasiya eləsə. İndi onu da göndərsin bir Məmmədiyarov o Amerikada uşaqlar, getsin otursun onların yanında, ya BMT-dəki nümayəndə göndərsin. İndi öz işləri deyəm, mən mətbəx məsələlərinə qarışmıram. Qayıdaq baş nazir məsələsinə. Baş nazir məsələsinin bundan sonra danışan institut olub olmayacağı ilə bağlı bir söz deyə bilmərəm. Bizdə əvvəla baş nazirin özünün statusuna diqqət yetirmək lazımdır və o, ümumiyyətcə, o qurumun özünün dəyərləndirilməsinə, konstitusion statusuna baxmaq lazımdır. Dəyərləndirilməsi, səlahiyyətləri, onların fəaliyyəti, harada reqlamentləşdirilir və nə funksiyalar daşıyar kimi suallara cavab tapmaq lazımdır. Misal üçün, mənim fikrimcə Azərbaycanda icra hakimiyyətinin daxilində bir aydınlıq yaradılmalıdır. Bu barədə demişəm və yenə də təkrar eləyirəm ki, Azərbaycanda ya icra hakimiyyəti funksiyasını həyata keçirən prezidentin bəlkə də nəzarət elədiyi bir kabinet olmalıdır Amerika Birləşmiş Ştatları nümunəsi. Hətta bizdə Fransa nümunəsi olan, orada baş nazir mövcuddur, bir kabinet formalaşdırıla bilər ki, gündəlik cari fəaliyyətə baş nazir rəhbəri eləyər. Prezident isə icra hakimiyyətinin vəzifələrinə cavabdeh olmaqla yanaşı, dövlət təmsilçini həyata keçirməklə yanaşı, həm də icra məsələlərinə vaxtaşırı baş vura bilər. Ancaq təəssüf olsun ki, Azərbaycanda baş nazir institutu uzun illərdir. Mən heç o tərəfə keçmək istəmirəm, Heydər Əliyev dönəminə keçmək istəmirəm. Prezident Əliyev vəzifəyə təyin olunan gündən bu günə qədər əvvəl Rəsizadənin timsalında, sonra isə Novruz Məmmədovun timsalında bir növ arabanın 5-ci təkəri təəssüratını bağışlayıb. Tamamilə lazımsız bir institutdur baş nazir kürsüsü. Ancaq mənfiliklərin səsləndirilməsi üçün və yaxud da ki, günah unvanı
göstərilməsi üçün lazım olan postda bütün yaxşı məsələlər, bütün o tərifləsi məsələlər, prezidentin ayağına ziyanlı məsələlər isə Noruz Məmmədovun ayağına yazılır və bu institut sanki prezidenti o mənfiliklərdən yayındırmaq üçün tətbiq olunan institutdur. Mən əvvəl olaraq institut kimi Başnaziri İnstitutunun, Azərbaycan Nazirlər Kabinetinin funksional olaraq səlahiyyətlərinə yenidən baxılmasının tərəfdarıyam və bu səlahiyyət bölgüsü həyata keçirilməlidir. Prezident administrasiyası zəiflədilib dəftərxana səviyyəsinə saldırılmalıdır və Nazirlər Kabinetinin səlahiyyətləri yüksəldilməlidir, baş nazirə fəaliyyət üçün sərbəstlik verilməlidir, baş nazir nazirləri təyin eləmək hüquqına malik olmalıdır. Mən, misal üçün, Azərbaycanda nomenklaturaya görə nazir müavinlərini prezident təyin eləyir. Əgər mən nazirəmsə, əgər mən baş nazirəmsə, hər hansı bir naziriyə, hətta nazir müavinini təyin eləmək, seçmək, onu razılaşdırmaq, onu məqsədə, onun nöqtəyi nəzərindən təqdimatını vermək kimi bir missiya yerinə yetirə bilmirəmsə, mən nəyə yerinə yetirə bilərəm? Azərbaycanda bu məsələlərə baxmaq lazımdır. Mənə elə gəlir ki, bugünkü icra hakimiyyətinin rəhbəri Prezident Əliyevin idarəçilik üslubu belədir ki, o hər şey özü nəzarət eləmək istəyir. Bu halda, bu da normal bir şeydir. Onun xasiyyətindən irəli gələn, prioritetlərindən irəli gələn davranış idarəçilik üslubu varsa, onun idarəçilik üslubuna da bunlar uyğunlaşdırmalıdırlar qanunvericiliyi. Mənə elə gəlir ki, onsuz da Azərbaycanda bir ənənədir. Fərdə uyğun dövlət institutları formalaşdırılır. Belə olmalı deyil. Amma indi ola bilir də Azərbaycan sayağı ola bilir. Bizdə fərd üçün nazirlik də yaradılır, sənədlər də ləğv edilir, nə bilim, başqa məsələlər də tətbiq edilə bilir. Bu məsələlərin tətbiq edilməsi Azərbaycan praktikasında tətbiq gətirilə bilər, praktika gətirilə bilər. Belə ki, İlham Əliyevin çox nəhəng və faktik olaraq Azərbaycanda bütün dövlət institutlarına rəhbəri elən prezident administrasiyası əgər icra funksiyasını tam yerinə yetirsə, onda Nazirlər Kabineti buraxılmalıdır. Referendum çağırıb, həmin strukturları prezident aparatında formalaşdırmaq lazımdır, bir qədər genişləndirmək lazımdır prezident aparatının səlahiyyətlərini və məsuliyyəti tam olaraq icra aparatı olaraq prezident administrasiyası üzərinə çəkməlidir. Yox, əgər Nazirlər Kabineti saxlanılırsa və Fransa sayağı Azərbaycanda dövlət idarəçiliyi, icra hakimiyyəti tətbiq edilirsə, o zaman prezident administrasiyası zəiflədilib, dəftərxana halına gətirilməlidir və prezidentin sırf yazışmaları ilə məşğul olan bir dövlət qurumuna çevrilməlidir. Bunların heç biri edilmir, hər biri saxlanılır. Belə olduğu təqdirdə mən təzə baş nazirin nəsə edəcəyinə inanmıram. Baş nazirin hətta istəsə belə, imkanı olsa belə, nəyəsə nail olacağına inanmıram. Bu da açıq-aşkar onun parlamentə təqdimat mərasimindən, oradakı onun çıxışından aydın görüldü. Düzdür, mən də söz vermişəm ki, 100 gün həmin adamın fəaliyyəti ilə bağlı heç bir söz demirəm, bugün də heç bir söz demirəm. Mənim indi dediklərim onun çıxışı ilə bağlıdır. O çıxışdan açıq görsəndə sonra düzü sosial şəbəkələrdə o şəkilləri mən görməmişdim. Yayılan şəkillərdən də gördüm ki, həmin şəxs müstəqil şəxs ola bilməz. Onun prezidentin yanında sayğı duruşuna mən baxanda xəcalət çəkdim. Yəni, o cür çörək yeməzdər. Mənim yanaşmam belədir. İndi o adam özü bilər, hansı üsulla bu idarəçilikdə iştirak edir. Mən bundan narahatam ki, bu Azərbaycanın, bu şəxs də Azərbaycanın üçüncü konstitusion şəxsi oldu. Yəni, Prezident Əliyev və onun ailə özü, birinci vitse prezident Mehriban xanım vəzifələrinin icrasından imtina edərlərsə, bu adam Azərbaycanda hər şey cavabdeh bir adam olacaq. Yəni, orduya da rəhbəri etməli, müharibə də aparmalı, bizim taleyimizlə bağlı qərarlar verməli bir adam olacaq. O sayğı duruşunu öz siyasi davranışında, bədən dili ilə o cür ifadə eləməsi onun təbiətin göstəricisidir. Yəni, belə adamın ali başkomandan funksiyasını yerinə yetirməsini mən inanmıram. Mən inanmıram ki, o işindən ötəsindən gələ bilər. Ona görə də mən hesab edirəm ki, bu təyinat yanlış təyinatdır. Düzdür, hakimiyyətin fəlsəfəsindən və həmin şəxslə bağladığı planlardan irəli gələn seçimdir. Mən bu məsələyə müdaxilə eləmirəm, amma belə şəxsin bu sayğı duruşunda, bu prezident yanında güya sədaqət nümayişi etdirilərək o pozda durmaq vərdişi, mən elə gəlir ki, Azərbaycan Respublikasının baş nazirinə yaraşan bir şey deyil. Bunu nə ilə izah edirlər eləsinlər? Bu insanın şəxsiyyətinin göstəricisidir, bu insanın daxili aləminin göstəricisidir. Bu təxminən bir ismi mənim yadıma düşdü.
burada bu yeri gəlmişəm bir məsələni də demək istəyirəm. Burada mənim Hacıbala Abu Talıbovun Azərbaycanda bir kişi var deməsinə bənzədi. Düzdür, indi Hacıbala Abu Talıbovun gördüyü, oturub durduğu adamlar arasında bir kişi İlham Əliyev ola bilər. Mən bir söz demirəm. Amma hamı bilməlidir ki, Azərbaycanda kişilərin sayı çoxdur. İndi kimsə özünü kişi saymırsa, öz kişiliyini dərk eləmirsə və yaxud biri vardı demişdi, aktor demişdi ki, mən kişiliyimi filan kəsi görəndən sonra dərk elədim. Belə anormal adamların bəyanatları olacaq. Amma bu tip adamların Azərbaycanda hakimiyyətə gətməsi və ən bəlalısı odur ki, həmin o şəkil sosial şəbəkələrdə yayılmış şəkildən də görsənir ki, bu şəxsin o formada durması Prezident İlham Əliyevin gözü qarşısında baş verir. Hacıbala Abu Talıbovun o sözü deməsi bütün Azərbaycan ictimaiyyətinin gözü qarşısında baş verir və adamlar təpki almırlar. Mən hesab edirəm ki, mənim tabiçiliyimdə olan adam o vəziyyətdə mənim yanımda durarsa, mən onu dərhal cəzalandıraram. Deməli, bu sanki prezidentin, padşahın xoşuna gəlmək üçün alınan pozdur, deyilən ifadədir. Hətta baxmayaraq ki, bütün Azərbaycan xalqı təhqir olunur. Mən elə o şəklin özünü də Azərbaycan xalqını təhqir bilirəm ki, belə adam bu vəziyyətdə durmağı bacaran adam, bu vəziyyətdə təslim olmağı bacaran adam Azərbaycanda üçüncü vəzifəyə gətirilir. Mən bu heyvanat aləmi ilə maraqlanıram. Bilirsiniz, bu çox maraqlı ailələri var heyvanatların, heyvanat dünyasının. Misal üçün, şir pride-ının özünün bir düzəni var, qurd ailəsinin özünün düzəni var. Misal üçün, qurd ailəsində alfa erkəyin qarşısında digər erkəklər tabiçilik nümayiş etdirmək üçün mütləq kürək üzərində uzanıb özlərinin tabiçiliklərini ifadə edirlər. Yəni, biz axı canlıyıq, biz insan Allah təala bizi bəşəriyyətin əşrəfi yaradıb, cəmiyyətin, dünyanın təbiətin əşrəfi yaradıb. Biz axı qurd deyilik ki, mütü şəkildə arxaya uzanıb əllərimizi, ətraflarımızı göyə qaldıraq. Və yaxud da ki, biz öz sədaqətimizi bu cür dörd ayaqlı şəklində ifadə etməli deyilik. Mənim şəxsi qənaətim budur. İnsan cəmiyyəti, üzr istəyirəm, heyvaniləşəndə hər şey tərs gəlir yerini tərs alır. Bu cür olmaz. Mən hesab edirəm ki, Azərbaycan dövlət institutlarının təmsilçiləri, dövlət vəzifələrində çalışan şəxslər bir ləyaqət nümunəsi olmalıdırlar. Cəmiyyətə o ləyaqət nümunəsini ifadə etməlidirlər. Cəmiyyət onlardan ibrət nümunə götürməlidir. Üçüncü şəxsimizin o vəziyyətdə durmasından bizim gəncliyimiz hansı nümunəni götürə bilər? Hansı nümunəyə sahib ola bilər? Və yaxud da ki, mən hesab edirəm ki, Prezident Əliyev niyə icazə verməlidir ki, adamlar onun yanında o şəkildə poz alsınlar? Nəyə görə onlar bu ifadələri işlətsinlər ki, Azərbaycanda bir nəfər var kişi? Bu nə olan ifadələrdir? Bu, Azərbaycan xalqının təhqir olunmasıdır. Hamı bilsin, yeni Azərbaycan partiyasında olan bu düşüncə, təfəkkür tərzi ləğv edilməlidir. Hakim partiyanın bu cür düşünməsi yaratmaz və Azərbaycan xalqına və əxlaqına yaraşmayan davranış tərzidir. Azərbaycanda xeyli sayda kişi var. Azərbaycanda xeyli sayda öz ləyaqətini qoruyan, öz mənliyini saxlayan, özünə hörmət edən insanlar var. İndi yeni Azərbaycan partiyası bu sarıdan çoruq çəkirsə, əziyyət çəkirsə, orada defisit varsa, onu xalqa tətbiq eləmək olmaz axı o ifadələri. Ən az Hacıbalı mənim deməliyik ki, bizim çevrəmizdə elə bir kişi İlham Əliyevdir, mən onu başa düşərdim. Və həqiqətən də indi Hacıbalı mənim nəsə bilirdi, ətrafından xəbəri var. Amma Azərbaycan xalqı haqqında bu sözü demək yanlış idi və bu günləri də mən hesab edirəm ki, bu təyinat da bir qədər yanlış da arzu edərdim ki, başqa indi tərəfi də var məsələnin, bunun fəaliyyəti barədə bir söz demək istəmirəm. Həmin adam Azərbaycanda Bayraq Meydanının tikintisinin müəllifidir, rəhbəri eləmiş şəxsdir. 100 milyon dollardan çox vəsait xərcləyib. Ümumiyyətcə, mənə verilən məlumata görə ətraf o bulvarın o cür abadlaşdırılması, insanların köçürülməsi, zavodların oradan yığışdırılması, ekoloji məsələlərin düzəldilməsi 1 milyarda yaxın vəsait xərclənib. İndi sual edirəm mən, bu bayraq meydanına xərclənən vəsaitin sorğusunu Azərbaycan xalqı kimdən etməlidir? Ələsədə əvvəl bu vəzifəyə gəlməmişdən qabaq hesabat verməli idi ki, mən filan yerdə bu qədər pul xərcləyib axırına çıxmışam. Bu məsuliyyət daşımayacaqlar bu adamlar. Nəyə görə Azərbaycan bayraq meydanı bu günləri bayrağımız böyrüstə olmalıdır? Ora xərclənən vəsait göyə sovurmalıdır. İndi bu adamı təzədən gətirib baş nazir vəzifəsinə qoymaq olar. Belə çıxır ki, bir bayraq meydanını çökdürmüş, bayrağımızı böyrüstə qoymuş adam gəlib Azərbaycan iqtisadiyyatına rəhbər edəcək. Bundan əvvəlki Noruz Məmmədov bayrağımızı çevirdi. Bu da bayrağımızı aşırdıb.
Bu Prezident Əliyev bu bayrağımıza bu münasibəti ifadə edən adamları, bütövlükdə bayrağla bir yerdə millətə hörmətsizlik edən adamları niyə gətirib vəzifələrə qoyur, bu cür səlahiyyətlər verir? Bu suallar maraqlıdır, bu suallar məni narahat edir. Azərbaycan dövlətçiliyi məgər eksperiment meydançasıdır ki, bu burada gətirib sonra yola salırlar Azərbaycanda rəhbəri gələn şəxsləri ki, Azərbaycan xalqına nə çox əziyyət verəcək, nə çox pulunu dağılacaq. Olmaz. Mən sonda bu adamın parlamentdəki çıxışına müraciət eləmək istəyirəm. Bu çıxış, mənim gözləntim o vaxt yaxşı olardı ki, bu sizin verdiyiniz sualdan. Hörmətli Əli müəllim, bu çıxış zamanı özünün planları ilə bağlı, baş nazir vəzifəsində görə biləcəyi işlərlə bağlı, Azərbaycan iqtisadiyyatının vəziyyəti ilə bağlı, Azərbaycanın bugünkü maliyyə iqtisadi durumu ilə bağlı. Misal üçün, mən hesab edirəm ki, o deməli idi səmimi şəkildə ki, bugün Azərbaycanın, mən Azərbaycanı təhvil alan zaman Azərbaycanın dövlət borcu 37 milyard manatdır, yəni 21 milyon dollardır. Mən hesab edirəm ki, o deməli idi ki, Azərbaycanın neft fondu, ötən il demək olar ki, gəlir əldə etməyib. 42 milyard o dövrə səlahiyyətləri var, dövriyyə vəsaitləri vardı. Bir qəpik də olsun həmin fond əldə eləməyib. Azərbaycanın dövlət büdcəsinə transfer 11 milyard manat olub. Mənim baş nazirim dövründə bu məbləğ azaldılacaq. Gələcək nəsillərin cibinə girməyəcək. Məsəl üçün deməli idi ki, Azərbaycanda boşanan ailələrin sayı 33%-ə gəlib çatıb. Mənim vaxtımda bu ailələrin boşanmasına qarşı mübarizə aparılacaq, ölkədə sosial həyat sağlamlaşdırılacaq, insanlara kreditlər veriləcək, onların sosial durumu yaxşılaşdırılacaq, onlara güzəşli işlər hökumət tərəfindən həyata keçiriləcək, o ailələrin boşanmasının qarşısı alınacaq. Bu məsələlərə münasibət Azərbaycanda ixracatın 91% neftdir, mən gələndən sonra bu rəqəm hansı faizə indiriləcək? Çox belə ümumdaxili məhsulun artmasından danışdı, Azərbaycanda əhalinin vəziyyətinin yaxşılaşdırılmasına, işsizliyin 4.5% indirilməsindən danışdı. Bu adamlar necə cəmiyyətin içində gözü üçün düz baxıb bu sözləri deyə bilirlər? Mən başa düşə bilmirəm bu şey şəxsən. Aparım onu gəlsin, aparım onu Azərbaycanın kəndlərinə, elə Bakı kəndlərinə aparım, Azərbaycanın rayonlarına aparım. Gedək görək rayonlarda ümumiyyətcə bir iş yeri var, yoxsa yoxdur. Xəbər olsun, indi xəbəri yoxdursa, təhvil götürdüyü iqtisadiyyatın vəziyyətindən xəbəri yoxdursa, deyim olaraq ki, bu illər ərzində Azərbaycanın bölgələrinə, regionların inkişafına 100 milyard dollar pul xərclənib, 100 milyard dollar yatırım edilib. Azərbaycanın dövlət büdcəsinin gəlir hissəsində Azərbaycan rayonlarının payı yoxdur. Hər şey sökənib neftə. Kənd təsərrüfatından ixracatımız ki, 15%-də, onun da bir hissəsi Bakının ətrafında olan istixanalardandır. Yəni, bu adamlar hansı ağılla bu rəqəmləri səsləndirlər, hansı fikirlə bu rəqəmləri səsləndirlər, niyə bu Azərbaycan xalqının heysiyyatı ilə oynayırlar, gəlib-gəlməmiş Azərbaycan xalqına bu cür həqarət püskürürlər. Düzdür, bir ifadə işlətdi orada, Titanik ifadəsi. Titanik batıb da, bu batırmağa gəlir Azərbaycanı. Bir bayrağımızı çevirmişdi, bu da bayrağımızı aşırdan adamdır. Mən bunlardan heç nə gözləmirəm. Bu təfəkkürdə, bu fəlsəfədə olan adamlar Azərbaycana heç bir fayda verməzlər. Mən düşünürdüm ki, Azərbaycan hökuməti Prezident Əliyevin timsalında ölkədə açılıma gedəcək, ölkədə şəraitin yumşaldılmasına gedəcək, normal bir kadrın hakimiyyətə gətirilməsinə gedəcək. Üç təyinat olub, üçü də bir bölgənin təyinatıdır. Ölkədə bu regionçuluğa son veriləcək. Azərbaycanda bütün bölgələrin təyinatlarda iştirakı olacaq. Nə qədər bu davam edəcək? Ha, vaxta qədər bu olacaq? Biz Sovet dövründə deyirdik ki, Azərbaycanlılar ona görə vuruşa bilmirlər ki, bizi Sovet dövlətinin siyasəti olub ki, bizi döyüş hissələrinə aparmırdılar, bizi elə tikinti batalyonlarına apardılar. Belə çıxır ki, Azərbaycanın başqa bölgələrindən çıxan insanlar bu idarəçilik vərdişlərinə sahib olmamalıdırlar. Azərbaycanın başqa bölgələrindən çıxan insanların idarəçilikdə iştirak payı olmamalıdır. Bu nə məsələnin qoyuluşudur? Bu, harada yazılıb bu? Ona görə də bu, Azərbaycanda çox əyri məsələlərin bünövrəsini qoyurlar bu qərarlarla. Nə vaxta qədər biz bu məsələni səsləndirəcəyik? Bir bölgənin, ölkənin bütün resurslarına nəzarət eləməsi bu istismardan başqa bir şey deyil. Hansı zavoda gedirsən, hansı idarəyə gedirsən, hansı nazirliyi qurtdalıysan, ancaq bir bölgənin nümayəndələrdir. Ya birincidir, ya ikincidir, ya üçüncüdür. Belə şey olar. Parlament araşdırırsan, parlamentin 50-60% bir bölgənin nümayəndəsidir. Nazirlikləri araşdırırsan, polis bölmələrini araşdırırsan, nə bilim, başqa strukturları araşdırırsan, hamısının rəhbərində olan adamlar bir bölgənin adamlarıdır. Demək olar ki, əksəriyyəti.
Belə idarəçilik olmaz, bundan qurtulmaq lazımdır. Mən şəxsən bir vətəndaş kimi, siyasətlə məşğul olan kimi, indiki dönəmdə də bu cür təyinatlar, bu cür qərarlar Azərbaycan dövlətçiliyinin onsuz da çətin olan vəziyyətini bir qədər də yoğunlaşdırır. Biraz da çətinləşdirir, mürəkkəbləşdirir. Biz 50 ilə bu vəziyyətdən çıxmağın yolunu axtarmaq. Mənim tənqidlərimin səbəbi nədir? Mənim tənqidlərimin səbəbi İlham Əliyevə düşmənçilik deyil. Mənim tənqidlərimin səbəbi ölkədə olan əyintilərin düzəldilməsidir. Zaten de müxalifətin vəzifəsi budur. Mətbuatın vəzifəsi budur ki, ölkə rəhbərliyinə, ölkənin siyasi rəhbərliyinə ölkədəki vəziyyət göstərilsin. Ölkədəki əyriliklər göstərilsin. Müxalifət güzgüdür. Böyük Britaniyada hökumət seçkidə uduzmuş tərəfə kölgə kabineti yaratması üçün vəsait ayırır. Ki sən ana müxalifətsən, hökumətin portfellərinə müvafiq portfellər yarat partiyonun daxilində və hökumətin fəaliyyətini təqib et. Bunun üçün dövlət vəsait ayırır. Ki, hakimiyyətdə olan adamlar özlərini arxayın hiss etməsinlər, boşluqları görə bilsinlər kölgə kabinetinin funksional fəaliyyəti ilə. Azərbaycanda müxalifət sanki bir düşməndir, mən düşmən deyiləm. Bu məsələləri səsləndirmək ilə mən Azərbaycan ictimaiyyətinin narahatlığını ifadə edirəm. Mənə də inanan, mənə də baxan, mənim də mövqeyimi bölüşən xeyri sayda Azərbaycanda vətəndaş var. Bu vətəndaşların mövqeyini ifadə edən şəxs kimi mən bu günlər hökumətə bu fikirlərimi səsləndirirəm. Bu hökumət bu ölçüləri götürməlidir. Nə vaxta qədər bir bölgə idarəçilik vərdişlərini öyrənməlidir, yerdə qalan bölgə ancaq kolxozda işləməlidir, safozda işləməlidir və yaxud işsizlikdən boğulmalıdır. Nəyə görə bu belə olmalıdır? İş yeri yarada bilmirsiniz, gətirib ölkəni, həmin bu bölgəçilik idarəçiliyi gətirib ölkəni bu vəziyyətə çıxardıb. Azərbaycanı Moskvaya bağlayıb. Azərbaycanda bir daxili düşmənçilik toxumu səpir bu idarəçilik üslubu. Gətirib dalana dirəmişsiniz də, mən çox sadə riyazi yanaşıram bu məsələyə. Bir var, sən normal kadrları, savada olan, zəhmətkeşliyi olan millətə bağlı kadrları 10 milyon arasından seçirsən, bir də var ki, lap elə tutalım ki, bir qədər siyasi baxımdan fəal, bir qədər savadlı, elmə meyilli, idarəçilik təcrübəsi olan 500 min adamın içərisində seçirsən. Sənin bu 500 minin içərisində bir gün tükənəcəksən. Hələ biz nəzərə alsaq ki, 500 minin bir hissəsi bu hökumətə baş əymədiyinə görə Türkiyə qovulub, Bakıya gətirilib, fəhlə işlədilir, onlar da bu rejimin idarəçiliyindən əziyyət çəkirlər. Söhbət 200 min, 300 min adamın idarəçiliyindən gedir. Balaca bir heyətin Azərbaycan xalqını istismar eləməsinə gedir. Çünki həmin bölgəni bu adamlar Ağgünə çıxardıblar. Gedin, baxın, həmin adam, bölgənin adamları Türkiyədə hüquqsuz vəziyyətdə bəzi hallarda hambal işləyirlər. Bəzi hallarda hüquqsuz vəziyyətdə orada min istirabın içərisində yaşayırlar. Orada kəndlər salınıb. Naxçıvandan çıxmış adamların sərhədin o tərəfində kəndləri, salınmış kəndləri var. Yaşaya bilmirlər Naxçıvanda. Bir yerdə ki, insanlara iki nəfər bir yerdə gəlmək olmaz, danışmaq olmaz fikri deyilir. Bir yerdə ki, həyətlərdən kürələr sökülür, təndirlər sökülür. Bir yerdə ki, insanlar, dövlət orqanlarında işləyən insanlar küçələrin rənglədilməsinə çıxarılır. Ağacları rəngləyirlər. Düz yerləri rəngləyirlər, nə bilim, dağı, kəsəyi rəngləyirlər. Bir dənə iş yeri yoxdur həmin bölgədə. Ancaq taksilərdir, bir də insanların o dövlətdən maaş alan hissəsidir. Həmin bölgənin bu Azərbaycanda niyə bu hala salırlar bunlar? Niyə Azərbaycan cəmiyyətini bu cür bir-birinə qarşı qoyurlar? Mənim xeyli sayda həmin bölgədən dostlarım var, hətta böyük qardaş dediyim adam var. Bu millətin yaxşısı, pisi var. Bölgə mənsubiyyəti yoxdur mənim üçün. Bu adamlar idarəçilikdə bu cür eləmək ilə Azərbaycan xalqının daxilinə parçalanma toxumu səpirlər. Bunun qabağını almaq lazımdır. Nə qədər deyək biz bu fikri? Nə qədər deyək bu mövqeyi? Yenə də gətirib qoyublar, baş nazir üzündən oxuya bilmir. Həmin, bu adamı seçəndə bir baxmırsınız ki, heç olmasa gətirin kabinetimizə, kağız verin bir parça, görün bu latın qrafikasını oxuya bilir, yoxsa sonra göndərin də harasa təsdiqə. Bu adamın Azərbaycan fonetikasından xəbəri yox, Azərbaycan söz quruluşundan xəbəri yox. Əli bəy, dünəndən bugünə bəzi təyinatlar və istefalar barədə sosial şəbəkələrdə xəbərlər yayıldı. Onlardan biri Rövnəq Abdullayev, biri Elmar Məmmədyarov və ən son Zakir Həsənov, Müdafiə Naziri Zakir Həsənovun Elçin Quliyevlə əvəz olunacağı xəbəridir. Sizcə bu həqiqətə əks etdirilmi, yoxsa sadəcə şayiə xarakteridir? Mən Elçin bəy, burada belədir məsələ. Mən bütün bu dediklərimin hamısının kökündə ümumiləşdirərək rezümesini səsləndirmək istəyirəm. Azərbaycanda məni narahat edən məsələ idarəçilik təfəkkürünün dəyişməməsidir. Bu dediklərimin hamısının bir izahı var.
idarəçilik fəlsəfəsi köhnə saxlanılır. Bu ilə biz heç nə nail ola bilmərik. Onsuz da biz bu ilə sadaladığım eybəcər mənzəyə gəlib qovuşmuşuq. Biz bu idarəçilik fəlsəfəsindən imtina etməyənə qədər biz ölkəni abadlaşdıra bilmərik, bir ölkənin idarəçiliyini normal hala gətirə bilmərik. Adı çəkdiyiniz adamlar, tutalım ki, Rövinə Qabdullayevi çıxartsan vəzifədən. Nə dəyişəcək? Güya bunların təzə təyin elədikləri nazirlər, normal təfəkkürə malikdir. O, biri çıxıb, kənd təsərrüfatı naziri deyir ki, Azərbaycanda üzümlüklər 92-93-cü ildə sökülüb. Bu adamları, güya bunların ağlı adam arasında çıxarılmalı nazirləridir. Güya bunların kreativ nazirləridir. Birincisi, bu adam bilmir ki, Azərbaycanda üzümlüklərin sökülməsi 85-ci ildən başlayıb. Qarbaçovun spirtli içkilərlə mübarizəsi kampaniyası çərçivəsində. Cəbhə müsavat hakimiyyəti dönəmində mən orada müxalifətdə olmuşam. Heç bir üzümlük sökülməyib. Onda hökumətin vəziyyəti ilə indiki vəziyyəti eyniləşdirmək olmaz. Bu, yaşından böyük, başından böyük danışan adamları vəzifəyə gətirib qoyanda, güya bula, ağıl danışan, adam çıx danış görüm sən, 2 ildir kənd təsarifatı naziri təyin edin sən. Nə eləmirsən o sahədə? Ondan hesabat verir. 92-də, 93-də belə olub. Xəstə Malqaradan heç bir söz danışılmır. Yeri gəlmişkən aldığımız məlumatlara görə Ukraynadan geni dəyişdirilmiş, bəli, belə deyim, metabolizm əleyhinə iynə vurulmuş malqara gətirilir ki, bunun nəticəsində kökərmə baş verir, amma onunla qidalanan insanların özündə də metabolizmin inkişafı dayanır. Yəni, təsərrüfat nazirliyi buna heç bir reaksiya vermir. Qardaşım, geni dəyişdirilmiş, modifikasiya olunmuş bitkilərdən danışaq, toxumlardan danışaq, onların əkilməsindən danışaq, ölkənin tikinti, daha doğrusu əkinə yararlı torpaqlarının pambığa təslim edilməsindən danışaq, şəkər zavodunun işinin pozulmasından mı danışaq, mən indi bağı gətirmişəm ölkədəki idxalat məhsullarının siyasını təsadüfən, bilmirdim siz barədə mövzu, başqa məsələ ilə bağlı gətirmişdim bu siyasını, baxın, 19-cu ilin yanvar-iyul aylarında ölkənin idxalat məhsulları. Azərbaycana gətirilən ət məhsulları tonlarla 28.804 ton Azərbaycana ət və əhsulları idxal edilib. Dəyəri 43 milyon dollar dəyərində. Ancaq 7 ay ərzində. Bundan danışın, həmin kənd təsarifatı naziri. Azərbaycana süd tonnajla gətirilməsi 4 milyon 998 ton. Dəyəri 8 milyon dollar. Kərə yağı və süddən hazırlanmış digər yağlar. İdxalat həcmi 7482 ton. Dəyəri 37 milyon dollar. Keyfiyyəti də aşağıdır. Mən keyfiyyətini hələ danışmıram. Ancaq gətirilən ölkəyə kənd təsərrüfat məhsulu. Baxın, Azərbaycan kənd təsərrüfat ölkəsi. Ölkəyə idxal edilən meyvə tərəvəzin tonnajı 189.302 ton. Kənd təsərrüfatı ölkəsi ölkəyə 200 min tona yaxın kənd təsərrüfatı məhsulu ancaq 7 ay ərzində. Onun da müqabilində 113.060.000 dollar pul xərcləmişik biz. Bundan danışsın. Azərbaycan kənd təsərrüfatı, mən burada çay, buğda, düyü, bitki, heyvan mənşəli, piylər, tütün məhsulları, əczaçıq məhsulları, gübrələr, bundan danışsınlar. Ölkəyə görün, ancaq biz ölkədə məhsul gətirmək üçün, öz daxili idxalat məhsul, istehlak tələblərimizi ödəmək üçün 8 milyard dollara yaxın pul xərcləmişik. 8 milyard 7 ay ərzində. 443 milyon 668 min manat. Necədir siz üçün? Azərbaycanın dollarları, neft dollarları bura gedir. Bunlar hələ çıxıb hələ nədənsə danışırlar. 92-93-cü ildən danışmayın, indi elədiklərinizdən danışın. Mən ixracatı da göstərim sizə istəyirsiniz. Həmin elə kənd təsərrüfatı nazirinə aid olan məsələlər var. Azərbaycandan ixracada olan əsas məhsullar. Baxın, dəyər etibarilə. 19 milyard manatlıq biz, daha doğrusu 19 milyard dollarlıq, daha da 12 milyard dollarlıq biz ABŞ dolları ekvivalentində məhsul ixrac eləmişik. Bunun 9 milyard yarımı xam neftdən alınan məhsullardır. 9 milyard yarımı. Kənd təsarrufatını oxuyum siz üçün nə qədər ixraca yönəltmişik biz. 345 milyonluq məhsul cəmi kitam %82% kənd təsarrufatı məhsulu bizim ixracatımızda paya malikdir. Bundan danışsın kənd təsarrufatı naziri. AXCP müsavatı müzakirə edir. Bu günlərdə oktyabrın 1-dən 10-na kimi əhalinin siyahıya alınması prosesi başlandı.
Deyərdim ki, çoxlarının xəbəri belə yoxdur bu prosesdən. Qeyri-şəffaf keçirildi demək olar. 23,2 milyon pul xərclənən bu tədbiri çoxları sadəcə pul silmə prosesi adlandırırlar. Şəxsən mənim özümün, ailəmin qapısını döyüb siyahıya alan olmadı. Sizin bu prosesə münasibətiniz? Bu proses tamamilə formal xarakter daşıyan bir prosedur olub. Bilirsiniz də, Məzar Pənahov bu günlərdə seçkilərə xaricdən müdaxilənin olması ilə bağlı, olma təhlükəsi ilə bağlı bir bəyanat verib. Bu adam ölkənin baş saxtakarıdır. Bu adam ölkədə keçirilən bütün seçkiləri utanmadan, qızarmadan saxtalaşdıran, Azərbaycan xalqının taleyini ayaq altına atan adamdır. Bu, bizim də qapımızı döyən olmayıb. O, korrupsiya əməlidir. 23 milyon pul, elə belə pul deyil. Bu, təxminən nə qədər dollar eləyir? 10 milyon dollara yaxın. 10 adam başına 10 milyon dollardan hesablanıb, belə deyirlər. Hə, 10 milyon əhali 2-13 manat sayılır da təxmin. Adamın payına 2-13 manat düşür. Evdə, bir evə gələndə bir 10 manat, 4 nəfərdirsə, təxminən 10 manat xərclənir. Yuyublar bu pulu, mənimsəyiblər bu pulu, axtarsınlar. Misal üçün, bizə gəlməyiblər, sizə gəlməyiblər, mən... Kifayət qədər geniş çevrəm var. Orada eşitməmişəm ki, kimsə gəlib siyahıya alma ilə məşğul olub. Bəzi yerlərdən mən eşitmişəm ki, həyətə gəliblər, əllərində siyahı, oradan da çıxıb gediblər, görüntü xarakteri, belə şeylər olub. Orada olan 53 səhv etmirəmsə, sual da bir məmmadır ki, 53 dənə sual nədir orada? Özləri də bilmirlər. Soruşun, məzarı məmin, heç başqasının işi özü olmasın, bilməyəcək onu. Bunlar hamısı saxtakardırlar, korrupsiyonerdirlər. Biz demirik ki, bunu Siyavuş mənim deyir, bunu özləri deyirlər, öz hərəkətləri ilə göstərirlər. Bu hamısı Azərbaycanda baş verən işdə, hamısı korrupsiyonlar. Bəs bunların altından çıxan milyonlar hardan çıxır? Bunların sahib olduqları xaricdəki villalar, bizneslər hardandır? Belə yerlərdən də. Bunlar dövlət büdcəsi sümürmə ilə məşğuldurlar da. İndi hökumətlə bağlı deyirsiniz. Bax, hökumətlə bağlı bəzi rəqəmləri səsləndirim sizə. Görün, Azərbaycanda hökumət nə vəziyyətdədir? Bu, indi baş naziri dəyişdik ölkədə. Azərbaycanda 17 nazirlik, 8 komitə, 2 agentlik, 2 administrasiya, 6 xidmət və dövlətə bağlı olan 8 şirkət var. Üst-üstə 43 dənə qurum var hökumətin daxilində, hökumətin nəzarət etdiyi. Mən istəyirdim ki, bizim yeni baş nazirimiz bu strukturun sadələşdirilməsindən danışsın. Azərbaycanın dövlət büdcəsi 11-12 milyard dollardır. Əhalimizin də sayı 10 milyondur. Mən indi sizə dünyadan örnəklər verəcəm ki, dünyada hansı hökumət qurumlarına malik olan strukturlar var. Amerika Birləşmiş Ştatları dünyanın super dövlətidir. Bir çox parametrlərə görə dünyanın lider dövlətidir. Bu dövləti idarə edir cəmi 15 nazir. Baxın, siyasını da gətirmişəm. Əhalisi 332 milyon nəfər olan, büdcəsi, dövlət büdcəsi, 3 trilyon 328 milyard dollar olan bir dövləti 15 nazir idarə edir. Azərbaycanda, mən nə üçün bunu deyirəm, bu yaxınlarda Ələsonov Azərbaycan Amerika Birləşmiş Ştatlarına müqayisə eləmişdi. Ona görə bu rəqəmi birinci səsləndirirəm ki, bu dövləti, bu nəhəng dövləti, dünya lideri dövləti cəmi 15 nazir idarə edir. Azərbaycanda 43 dənə dövlət strukturu var. 43 struktur sümürür bu hökumətin pulunu, bu dövlətin pulunu. Əhalisinin sayı 10 milyon nəfər, dövlət büdcəsi 11 milyard dollar. 11 milyard dollar. 3 trilyon 328 milyard dövriyəni, vəsaiti bu 15 nazir idarə edir. Nə deyirsiniz buna? Başqa bir örnək. Norveç, neft ölkəsidir. 5 milyon əhalisi var. 18 naziri var. 18 nazir idarə edir. 214 milyard dövlət büdcəsi var. 214 milyarddan artıqdır. Bunların neft fondunda 1 trilyon dollar pul var. 1 trilyondan artıq pul qazanıblar bunlar. 1 trilyon. Neft fondlarında fırlanan vəsaitdir. Azərbaycanın neft fondunda 40, indi 46 milyard, oyunla baş nazirdir, 47 milyard dollar pul var. 47 milyard dollar cəmi. Norveç neft fondu bu ilin birinci 6 ayında qazandığı pulun məbləği 23 milyard dollardır. Ancaq həmin pensiya fondunun qazandığı pul. Azərbaycanın neft fondunun, neft ehtiyatlarının yarısı qədər pul qazanırlar bu 6 aya. Belə çıxır, bir ilə qazanırlar. Bunlar bizim il boyu, ümumiyyətcə bu neft erasında qazandığımız pulu. İsveçrə, maraqlı dövlətdir. 8 milyon əhalisi var, 8 milyon yarım. 223 milyard dollar
Mən bunları dollarla deyirəm. Azərbaycanda 11 milyarddır. 223 milyard dövlət büdcəsi var. Neçə naziri var? Sizin bir rəqəm deyin. 10. 7 naziri var bu dövlətin. 7 naziri. Prezidenti də yoxdur bunların. Bunlar ildə bir dəfə rotasiya qaydası ilə nazirlər arasında o prezident vəzifəsini dəyişirlər. Türkiyə, qardaş Türkiyə. Bəli, ən aktual. Ən aktual. Müharibə aparır min yerdə. 179 milyard nisbətən kasıb dövləti, 179 milyard, Azərbaycanla müqayisə eləmirəm, ha. 179 milyard, 173 milyard dövlət büdcəsi var, 82 milyon nəfər əhalisi var. Deməli, müqayisə üçün deyim də sizə, bunun dövlət büdcəsi, Azərbaycan dövlət büdcəsindən təxminən 15 dəfə artıqdır. Əhalimiz 8 dəfə fərq var, 2 dəfə bizdən çox pul qazanırlar. Buna baxmayaraq, cəmi Türkiyəni, bu boyda nəhəng dövləti, dünyanın süper dövlətlərindən birini, NATO-nun ən çox quru qoşunlarına malik olan dövlətin 16 nazir idarə edir. Çünki orada Rövnə Qabdullayev kimi nazir yoxdur, Elmar Məmmədiyarov kimi nazir yoxdur, Səlim Müslümov kimi nazir yoxdur, Əli Həsənov kimi baş nazir yoxdur, bizim Novruz Məmmədov kimi baş nazirləri yox idi bunların. Bunların bu cür effektiv adamlar tapırlar, qoyurlar nazir, hətta öz qohumlarını qoyanda belə onlar effektiv işləyirlər. Misal üçün, onun maliyyə naziri, öz kürəkənidir, bilirsiniz. Dünya qalxıb olsun ki, niyə qoymuşsan onu nazir? Bizim nazirimiz, maliyyə nazirimiz Samir Şərifovdur. Samir Şərifov bu millətin gözünün içində baxaraq deyir ki, bizim dövlət büdcəmiz 15 milyard manatdır. Yalan deyir. 9 milyard dövlət borcumuz var bizim. Bizim dövlət borcumuz... dövlət qarantili, dövlət zamanətli kreditlərlə birlikdə 37 milyard manatdır, hörmətli Samir müəllim. 22 milyardı niyə gizlədirsiniz? Məgər onlara Azərbaycan dövləti zamin durmayıb mı o pulların ödənilməsinə? Bax, nazirlərin fərqi bax budur. Birləşmiş Krallıq, İngiltərə 66 milyon əhalisi var, 67 milyona yaxın. 716 milyarddan artıq dövlət büdcəsi var, 716 milyard. Neçə nazir idarə edir? 23 nazir. 43 yox, ha, 23 nazir idarə edir bu boyda büdcəni. Fransa. Bunlar strukturuna da gətirmişəm ki, birdən sualınız olsa strukturlara barədə danışa bilərik sizinlə. Mən bunları rəqəmlə deyirəm ki, görsünlər ki, mən istəyirdim ki, bizim hörmətli yeni baş nazirimiz bunlarla müqayisə edib, çıxıydı bir konseptual nəsə danışıydı, bu nə qədər tərifləyəcəklər bir-birini. Mən səni tərifləyim, sən də məni tərifləyim. O bir söz var, mən qoşum sənə dair, sən də qoş mənə dair. İndi birazdan da prezident Əliyev çıxacaq, bunları tərifləyəcək ki, mən belə baş nazirim var, mən belə, nə bilim, nazirlərim var. Nazirlər ölkəni batırıblar. Bu, Fransa ilə bağlı, deyim sizə. Cəmi 22 naziri var. 68 milyonluq ölkədir, 69 milyonluq ölkədir. O 357 milyard dövlət büdcələridir. Almanya, dünyanın sənaye nəhəngi. Cəmi 14 naziri var. 14 federal naziri var Almanyanın. 83 milyon əhalisi 397 milyard dollar dövlət büdcəsidir. Bu, bunlardan danışsınlar. Bunlardan İspanyadan, indi İspanyada deyə yekunlaşaq. 18 naziri var 47 milyonluq ölkənin 492 milyard, yarım trilyona yaxın dövlət büdcəsidir İspanyanın. Bunlar nazirlik institutunu şişirtməklə və özlərini böyük göstərtməklə heç nəyi bizi inandıra bilməzlər. Ona görə mənim bütün bu dediklərim bu səbəbdəndir ki, bax bu siyahıya alma da bu hökumətin məntiqini göstərir. Bu hökumətin iş üslubunu göstərir. Bunların korrupsiyoner olduğunu göstərir. Bunların real işlə məşğul olmadığını göstərir. Azərbaycanda bu günləri biz o durumda yox ki, Azərbaycan bütün göstəricilərinə görə Ermənistandan aşağıdır. Bir rəqəm istəyirsiniz göstərim sizə. Bunlar qürrələnirlər. Bu rəsmi rəqəmlərdir. Mən özümdən icad eləmirəm bu rəqəmləri. Cənubi Qafqaz ölkələrinin baş vermiş və proqnozlaşdırılan iqtisadi artımının faizlə nisbətini göstərəm. 19-cu ildə Azərbaycanın Dünya Bankının verdiyi məlumatdır. 19-cu ildə Azərbaycanda iqtisadiyyatın böyüməsi 3.6% gözlənilir. Amma birinci yarım illə bağlı hesabatlar göstərir ki, bu 3.6%-in icra olunması ehtimalı çox aşağıdır. Ermənistanda bu rəqəm 4.13% iqtisadiyyatın artımı, Gürcüstanda 5% gözlənilir. Gələn il üçün də Azərbaycanda 3.3, Ermənistanda 4.6, Gürcüstanda yenə 5% gözlənilir iqtisadiyyatın böyüməsi. 21-ci il üçün proqnozlaşdırılan Azərbaycan düşüb aşağı 2.7%, Ermənistan 4.6%, Gürcüstan yenə də 5% proqnozlaşdırılır artımı. 22-ci il üçün Dünya Bankının verdiyi proqnoza görə Azərbaycanda iqtisadi artım cəmi 2%, Ermənistanda 4.5%, Gürcüstanda biraz da artacaq, 5.2%-ə yüksələcək.
Ümumdaxili məhsulun adam başına düşən payı ilə bağlı bunlar qürrələnirlər ki, biz Qafqazın lider dövlətiyik. 19-cu il üçün Azərbaycanda adam başına düşən ümumdaxili məhsulun dollarla ekvivalenti 4778 dollar proqnozlaşdırılır. Ermənistanda bu rəqəm 4446, Gürcüstanda bizdən artıq 4805-dir. Əgər biz nəzərə alsaq ki, Azərbaycanın nefti qazını bir anlığa kənara qoyun, ixracatdakı olan payını gətirdiyi dolları, Azərbaycan iqtisadiyyatındakı yerini və gətirdiyi birbaşa dolayısı gəlirlərə götürüb kənara qoysunuz, Azərbaycanda iqtisadiyyatda adam başına düşən ümumdaxili məhsulun həcmi 500 dollardan yüksək deyil. Ermənistan heç nəsiz qazanır bu 4446 dolları. Biz neftlə qazla ona bərabər səviyyəyə gəlib çatmışıq. Bilirsiniz ki, Ermənistan IT texnologiyaların ixracatçısına çevrilib. Dünya rəqəmsal dünyaya çevrilir. Azərbaycanda qul əməyi pambıq tətbiq olunmağa başlayır. Bu qədər təfəkkürdə fərq var. Robotdan uşaq dünyaya gəlsin. İndi gətirsinlər də blankid onun gücü çatır da. Bu Safiye ilə, Mafiye ilə bunlar cəmaatın başına alladırlar. Cəmaatın başının alladılmaq erası bitib. Bu smart telefonlar dövrəyə girdikdən sonra Azərbaycan hakimiyyətinin, Azərbaycan xalqının düşüncəsi üzərində hakimiyyəti bitib, monopoliya qutarıb. Bu monopolist hakimiyyət başa düşməlidir ki, monolog erası bitib. Bu günləri mən sizi sorğuya çəkirəm. Əvvəl belə imkanım yox idi. Cəmaat məndən soruşur ki, əvvəl niyə danışmırdın? Əvvəl harda danışmalı idim? Buraxmırlar məni heç yerə. Nə dövlət televiziyalarına buraxırlar, nə dövlət radiolarına buraxırlar. Baxıb, başqa alternativ vasitələr də mövcud deyildi. İndi şükür Allah, yaranıb bu cür televiziyalar çıxırıq, hökumətin nədən ibarət olmasını, kafası haqqında, fəlsəfəsi haqqında cəmiyyətimizi maarifləndirir. Bundan sonra da bu iş davam eləyəcək. Əlbəttə, Ermənistan məsələsinə toxunduz. Son günlərin trendinə toxuna. Qarabağ Azərbaycanın da nida. Həqiqətən mi nida? Çünki nida qoyulası biz hər əkəyə heç bir hərəkət eləməmişik və faktiki olaraq Ermənistan bizim torpaqları işğal altında saxlayır. Elçin mən, bunun müəllifi kimdir bu trend dediyimiz məsələni? Dünəndən mətbuatda, sıraqa gündə mətbuatda fırlanır. Kim təşəbbüsünü qaldırdı? Əli Əhmədov. Bəli. Bu barədə hərəkətin, bu mövzuda, bu adda hərəkətin yaradılması təşəbbüsü ilə çıxış edib, dünənləri parlament rəhbəri, onun üzvləri, fərqli adamlar sosial şəbəkədə durmadan bu barədə yazırlar. Mən sual edirəm. Tutalım ki, İlham Əliyev Valdayda çıxış edib o sözü deməyəydi. İndi o məsələyə də gələrik. Nə deməkdir o? Valdayda çıxış edib bu sözü deməyəydi. Əli Əhmədov bilmirdi ki, Qarabağ Azərbaycandır. Bəlkə onlar zərurət durmurlar ki, bunu dünyaya duyurmaq lazımdır. Deməli, Prezident Əliyev Valdayda deməsəydi ki, Qarabağ Azərbaycandır, belə çıxır ki, Yeni Azərbaycan Partiyasının rəhbəri bilmirmiş ki, Qarabağ Azərbaycandır. Mən bilirəm Qarabağ Azərbaycandır. Mənə bunu demək lazımdır. Arxasında nə işarə qoyursan qoyur, o özün üçün qoyursan o işarəni. Qarabağ Azərbaycandır və Azərbaycanın olacaq. Bunu mən deyirəm. Bunlar eləyə bilmirlər, biz eləyəcəyik bunu. Bunlar ancaq bəyanat verirlər, şüarçılıqla məşğuldurlar, biz onu həyata keçirdəcəyik. Eləyə bilirlər, eləsinlər də. Oradan başnazirin mavini çıxır, deyir ki, bunu İlham Əliyev eləyər, amma ki, qan tökülməsini istəmədiyinə görə eləmir. Başa düşmədi. Əli Əhsanovun o adam öldürən nəvəsinə əlinə avtomat vermək lazımdır, göndərmək lazımdır ön səngərə. Get, orada döyüş, get torpağa. Lazım olar qan da tökülər, lazım olar düşmən də öldürürlər, necə ki, apreldə öldürdü, necə ki, Mübariz İbrahimov rəhmətliyi öldürdü, necə ki, bizim igid oğlanlarımız öldürüblər, necə ki, bizi öldürüblər, biz də onları öldürməliyik yeri gələndə. Bu nə sarsaq bəyanatı verir? Bu nə yaratmaz bəyanatı verir? Necə onu biz qan tökülməsini istəmirik? Bəlkə orada qohumları var, ona görə istəmir onu. Hə? Bəlkə oradakılara qohumluq əlaqələri var, onlardan narahatdır, şəxsən özü. Başqasının adından niyə danışır? Mən dəfələrlə İlham Əliyevin dilindən xeyli sadə bəyanat eşitmişəm. Əslində, bu başnazirin bu bəyanatı verdirməsinin müəllifi İlham Əliyevdir. Belə adamı başnazir qoyanda, başnazirin mavini qoyanda özür istəyirəm, bu çıxıb belə bəyanat verəcək də. Bunun daxili konstitusiyasını bilmədən, bunlara belə post verəndə, bunlara belə şərait yaradanda, bunlara adam öldürməyə imkan yaradanda, bunlar belə danışmalılar da. Bütün bunlara baxmayaraq, İlham Əliyevin mövqeyi ilə bunların mövqeyində bir qədər fərq var, ədalətli olmaq lazımdır. Nə olsun bizim oponentimizdir, nə olsun onu tənqid edirik gecə-gündüz. Amma mən bunun dilindən bir dəfə də olsun pasifist bəyanat eşitməmişim. Bu pasifistlik haradan çıxır? İndi biz İlham Əliyevə təşəkkür eləyək ki, sən ətrafındakı yapdakı rəhbərində olan adamları, parlament rəhbərində olan adamları, hökumətdə olan adamları ayırtdın ki, onlar bildilər ki, Qarabağ Azərbaycandır. İlham Əliyev deməsəydi ki, Qarabağ Azərbaycandır, bunlar şübhə edirdilər ki, Qarabağ Azərbaycandır. Bu nə bəyanatdır? Bu nə trenddir? Nə trend?
Azərbaycan ərazisinin Azərbaycan olmasını trendə çevirmək lazımdır. Bu sizin vəsfə özdür, bu kampaniyacılığı yığışdırın. Bu sizin icra etməli olduğunuz konstitusiyon vəsfədir. Nə danışırsınız siz? Mən hələ sual edirəm ki, İlham müəllim niyə 2 ay gözlədi bu bəyanatı Paşinyandan sonra, 2 aydan sonra verdi? Paşinyan gəldi bizim torpaqlarımızda verdi o bəyanatı, İlham müəllim Rusiyanın ərazisində verdi. Putinlə görüşdən sonra verdi. Nədir, mən başa düşmürəm. Benim Putinlə görüş lazımdır ki, Paşinyanın ağzının üstündən vurulsun. Ümumiyyətlə, mən bu hakimiyyətə sual edirəm. Nə vaxt bu Qarabağ azad edəcəklər bunlar? 26 ildir bu xalq gözləyir. Haçandır bunların fikirləri ki, Qarabağ azad edəcəksiniz? Mən bilmək istəyirəm, vətəndaş kimi. Partiya sədrimi qoydum kənara. Siz mənə sualıma cavab verin. Nə vaxt torpağı azad edəcəksiniz? Nə vaxt o fikirə düşəcəksiniz? Bəlkə mənə deyib bağışlamışsınız onlara, xəbərimiz olsun da deyim, biz də bilək də. Ətrafınızdakı adamlar deyir ki, müharibə eləmək lazımdır onda. Bu yolunu deyin ki, necə azad eləmək niyyətiniz var? Hökumətin konseptual olaraq mövqeyini qoyun da ortaya. Baş nazir bir söz deyir, baş nazirin mavini başqa söz deyir, müdafiə naziri başqa söz deyir. Müdafiə naziri deyir ki, ümumiyyətcə bizi qoymurlar müharibə eləmək. Beynəlxalq Ermənistan çıxıb BMT-nin tribunasından deyir ki, Dağlıq Qarabağ belə gəldi, Arsaq belə getdi, filan şey belə gəldi, Bəhmən şey belə getdi. Azərbaycanlılar pisdir. Bizim ora prezidentimiz gedmir, göndərdiyi adam da gedir orada Azərbaycandakı iqtisadi inkişafdan danışır. Rüşvətxorluqdan danışırdı, heç olmasa. Korrupsiyonerlikdən danışırdı, işsizlikdən danışırdı, Azərbaycan iqtisadının xəstə olmasından danışırdı, qul əməyinin tətbiqindən danışırdı. Bu nə o təfəkkürdür? Bu hökumətlə biz ara gedirik, bu hökumət bizi hara sürükləyir? Məni dünənə qədər baş verənlər o qədər də narahat eləmir, məni sabahki proseslər narahat eləyir. Azərbaycan tüm məngənəyə, beynəlxalq güclərin məngənəsindədir. Azərbaycana gözün günün günorta çağı, 3 milyardlıq iflas olunmuş zavodu sırıyırlar, alırıq. İndi gedir ora prezident, deyirlər ki, 17 milyard pula ehtiyacımız var, gəsə həcə bir dənə atom elektrik stansiyası tikir, pulu göndər bura. Belə hakimiyyət olar. Türkiyədə prezidentliyə namizəd Məhərrəm İncə demişdi ki, çıxışında, sosial şəbəkələrdə, YouTube-da var həmin çıxış. Deyirdi ki, mən Türkiyə iqtisadiyyatına 200 milyard dollar sərmayə cəlb edəcəm. Jurnalist soruşmuşdu mitingdən sonra ki, haradan cəlb edəcəm? Demişdi Azərbaycanına. Hamı bizə dünyada, hətta qardaşlarımız sağmal inək kimi baxırlar. Bu vəziyyətdən kim çıxardacaq bizi? Kim bu vəziyyətdən çıxarılmasına başlayacaq ümumiyyətcə? Mən ümid eləyirdim ki, bunların başı əhlət daşına dəyirdi, da bunlar səhv eləməzdər. Da ölkə böhrandadır, da ölkədə idarəçilik böhranı var. Hansı sahəndisən böhranı var Azərbaycanda? Bəlkə bu böhrandan çıxmanın yolunu bunlar başa düşərlər, bəlkə oradan başlayarlar, eləmirlər yenə də. Narahatlıq doğuran dünənlərlə bağlı, dünəndə baş verənlərlə bağlı, dünəndəki cinayətlərlə bağlı sabah ola biləcək cinayətlərdir. Bunlar bizi narahat eləyir. Şəxsən məni çox narahat eləyir. Mən narahatam. Ölkəmin, dövlətimin vəziyyətindən narahatam. Dövlətim suverenliyini itirməyə ərəfəsindədir. İtirmişik zaten bir hissəsində. Ölkənin 4 milyon vətəndaşı ölkədən çıxıb gedib. Ölkədə sərbəst toplaşma azadlığı təmin olunmur. Ölkədə seçki saxtakarlığı baş alıb gedir. MSK-nın rəhbəri bu dünənlər, gözünüz də deyirsiniz ki, faktik olaraq bunlar manipulyasiyayla məşğuldurlar, pul yumaqla məşğuldurlar. Görkür kəsirliyi bir də ehtiyacı var. Bu pulları yumaq üçün yol axtarlardı. Olmaz beləncə. Nə vaxta qədər bu faktlar deyiləcək, görməmiş kimi özünə aparacaq hökumət. Görmürlər, eşitmirlər, belə şeylər yoxdur. Yaxşı, indi mən demirəm də. Bunu Siyavuş Novruzov da deyir ki, belədir. Tək mən deyirəm. Əlbəttə, təşəkkür edirəm. Siz də sağ olun. Sağ olun. Sağ olun, Əcəmdər. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev idi. Sağ olun, salamat qalın.